بس خرابات اهلیك میخانلردن چخمشيخ بادلر نوش اتمشيخ پیمانلردن چخمشيخ Aman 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 بیش خرابات اهلی میخانه‌لردن چخمشم بادلر نوش اتمشم پیمانه‌لردن چخمشم ای جانم آتشی غمنن نه قرخاخ کی سمندر خسلتی شملر یاندرمشو پروانلردن چخمشو آیا تشی گمنن نه قرخاخ کی سمندر خسلتی آیان Şemler yandırmışım, pervanelerden çıkmışım. İndi biz ikrah edip meydan nezerden düşmüşük. Yoksa min min meclisi mestanelerden çıkmışık. Eşkın tamam neşesi divanelikdedir. Eşkın tamam neşesi divanelikdedir. Meyhanenin melaheti mestanelikdedir. Cahiller ile arifin olmaz alakası. Hal ehlinin tekamülü ferzanelikdedir. Yetmez vefası ahire namerd olanların Şəxsin bütün dəyanəti mərdanəlikdədir. Ləlün xəyali könlümə dolsa əcəb deyil. Gizlin xəzinənin çoxu viranəlikdədir. Vahid, əgərçi sənətə qiymət verirsə xəlq, şeirin də qədri qiyməti dürdanəlikdədir. Thank you.
Rəbbin rümuzu üçün çox baxıldı təfsirə. Gələndə şərhinə dil aciz oldu təqrirə. Behişti kuyinə yol tapsaydı vaiz əgər, İman ki aşiqini başlamazdı təkfirə. Nə leyli sən gözəlim, qıldın aləmi məcnun, Saçın xəyalı çəkib kainatı zəncirə. Tökəndə mahım üzə zülfü türxəmin güya, Günəş tutuldu cəhan oldu sərbəsər tirə. Bəlayı eşqə düşən aşiqə əlac olmaz, Əcəl ki gəldi nə bir ehtiyacı tədbirə. Nə vahidə, nə də kim şərqiyə vəfa qıldın, Bir hörmət eyləmədin nə cəvanə, nə pirə. Zəfa gəlsə bizə sevgilimizdən Bir dəfə şikayət sözü çıxmaz dilimizdən Qəst etsə həsəddə bizi məhv etməyə zalim Keçməz bizim ərbabı qələm qatilimizdən Gözəllərin gözü sən zülfü qara bir dənəsən Günün sünə
Təşəkkür edirik. Çox sağ olun istedadlı xanəndəm. Biz Hüseyin Məlikov, Respublikamızın Əməkdar Artisti Sahib Paşazadənin rəhbərliyi etdiyi Muğam İnstrumental Ansamblı, Toğrul bəy, Çinarə xanım, digər musiqilərimiz hər birinizi ilk öncə salamlayıram və təşəkkür edirəm. Bu çox gözəl, dolğun, şağıraq ifaya görə gözəl açdıq proqramımızı. Bəli, əsəm uşaqlar, əziz dinləyicilərimiz, xoş gördüyünüz. Hər biriniz vaxtınız xeyirli, gününüz aydın olsun. Bu deməkdir ki, bəli, biz bugün 20-ci əsr Azərbaycan ədəbiyyatının ən görkəmli nümayəndələrindən biri hesab olunan Dahi Məhəmməd Füzulinin Füzuli məktəbinin davamçısı, nəinki vətəndə, Azərbaycanda, eləcə də Orta Şərq ölkələrində Ustad Qəzəlxan kimi tanınan, Əla Vahid yaradıcılığından, ədəbirsindən, onun poeziyasından biz bugün könül dünyamızda söhbət açacağıq. Hər şeydən öncə onu deməliyəm ki, Əla Vahid ümumiyyətlə şeiri Azərbaycan poeziyasının inkişafında yeni bir cığırdır, yeni bir xəttdir, yeni bir məktəbdir. Bu məktəbin doğrudan da özünü Əla Vahid qoydu, elə davamçısı da şairin özüydü. Ümumiyyətlə, sağlığında şair deyirdi ki, bu aləmdə insanlığa yalnız və yalnız xidmət qalacaq. Bu xidmət nədən ibarət idi? Yeni sözlə, yeni fikir, yeni düşüncə, yeni idrak və təfəkkür tərzi yaratmaq idi. Və elə bilirik ki, ümumiyyətlə, ədəbiyyat sevərlər, oxucular o bu istəyə böyük ustalıqla nail ola bildi. Bəli, ümumiyyətlə, Əla Vahid poeziyası elə bir dəryadır ki, o dəryanın hər bir damlası doğrudan da insan mənəviyyatına bir damladı. Vahid sağlığında deyərdi ki, Vahid məclisinin türfə əlamətləri var, qulaq as nəğməsinə görünə hekayətləri var. Biz bir gün bir ömrün hekayəsindən söhbət açacağıq. Bir sözlə şairin təbirincə desə, şadlıq dəminə özümüzü dəvət edəcəyik. Gəlin görək sizli bizli bu ömürdə nə var? Bu işdə bizə yenə həmişəki kimi yardımcı olacaq. Əməkdar incəsənət xadimi Hacı Aqil Məlikov. Çoxlarının sevdiyi, seçdiyi, həmçinin başda da mənim olmaqla sənətkar ustad xanəndəmiz. Xoş gəlmişsiniz Aqil müəllim. Hər birinizi bir daha yenidə salamlayıram. Bəli, bugün hardan başlayaq? Valla, mövzu o qədər dərin və o qədər qəliz, sadəliyin içərisində o qədər böyük bir mürəkkəblik var ki... Çox böyük dəryaya baş vurmaq istəyir. Mən ilk öncə giriş qapısını tapa bilmirəm, çox xahiş edirəm, yardımcı olasınız. Ümumiyyətlə, Əla Vahid kimdir sualına? Ədəbiyyat sevərlər üçün, oxucular üçün hər kəsdə cavab müxtəlifdir. Əla Vahid sənət fədaisi idi, sevgi, ülviyyət. Eşq pərvanəsi idi. İnsan bir vaxtlar özü olur, sonra özü gedir, sözü qalır. Bəli. Deyirəm, gəlin bu sözdən, Əla Vahid sözünə baxaq. Bəli. Buyurun, Aqil müəllim. Xoşa o insanın halına ki, özü gedir, onsuz da insan gedməlidir, qalmayacaq. Bu müəllim məsələdir. Aksiomadır, buna izahat lazım deyir. Amma xoşa o insanın halına ki, özü gedir, sözü qalır, əməli qalır. Gördük ki, gözəl işlər qalır. Qaldı ki, mən də sizin kimi bugün biraz belə çaşbaşam. Çünki mən Əla Vahidi o dərəcədə sevirəm ki, qalmışam, hardan başlayayım söhbəti, necə müqəddəmə eləyək ki, o Vahidin böyük adına layiq bir müqəddəmə olsun. Vahid çox böyük şairdir, vallahi ki, çox böyük şairdir. Gör, nə qədər böyük şair idi ki, heç kəs cəsarət eləməyib, Füzulidən bu yana 500 il.
Heç gəl, Seyid Əzim gəlib, Sabir gəlib, Razidən veriliş eləmişik burada. Bəli, bəli, çox laşqlarımızın vasitəsi. Böyük böyük üstadlar gəlib, gəlib, minlərlə şair gəlib, gəlib. Heç kəs iddia eləmib ki, mən Füzuli yadigarıyam, cəsarət eləmib deməyə. Əliqa Vahid onu deyib. Deməyə nə çox adam deyər, görək səndən onu qəbul edəcəklər, yox, qəbul eləmə, mən də durum deyib, gülərlər mənə, Məhəmməd isə buraxmazlar. Amma Əliqa Vahid deyib, deyib onu ondan qəbul ediblər. Çünki həqiqətən Əliqa Vahid Füzulinin yadigarıdır. Nə üçün Füzuli yadigarıdır? Söhbətimizin gedişində yəqin ki, indidən belə başlasa, əvvəla bilirəm siz, Əliqa Vahidin tərcümə halı haqqında da məlumat verəcəksiniz bir qədər. Bunları söhbətləri eləyərik, qəzəllərdən dedi. Yəni, mənim ən çox bugün şövqüm qəzələdir. Ki, Vahidin qəzəllərini belə-belə açaq tökək burada. O yeni nesil, yaşlılar bilirlər. Doğru, doğru, acın yeni verir. Nesil görsün ki, ay balam, Əliqa Vahid olub bu həyatda. Tərcümə-i halı nəzər salsaq, bir daha yaddaş üçün deyir ki, bəli, 1895-ci ildə Əliqa Vahid Bakıda dünyaya göz açıb. Amma erkən yaşlarından, yəni valideynlərini tez itirdiyindən qardaşının və əmsinin himayədarlığı altında böyüyüb. Bəli, Əliqa Vahid mollaxanada təhsil alıb. Yüksək səviyyədə təhsil almayıb. Hətta mollaxanada aldığı təhsil də yarımçıq qalıb. Yəni, maddi ehtiyac ucbatından xarratlıq etməyə başlayıb. 1914-cü ildən ədəbi mühitə gəlməyə başladı. Əlbəttə ki, bizim Qarabağda məclisi, Şamaxıda Beytül Səfanı xatırlaya bilərik. O cümlədən də Bakıda məcmu və şuara məclisləri, ədəbi məclisləri keçirilirdi. Və bu məclislərdə də Vahid elə ilkin dövrlərdən təşrif buyurmağa başladı və bu məclislərdə olunan söhbətlər də onun yaradıcılığına çox böyük təsir göstərmişdi, onu daha da həvəsləndirmişdi, yazmağa, yaratmağa sövq etmişdi və təsadüfü deyil ki, Vahid təxəllüsü də bəs bu məclislərdən qalan, ona bəxş olunan bir töhvə idi, bir yadigar idi. O ki, qaldı, tədqiqatçılar belə deyirlər ki, madem ki, siz deyirsiniz, qəzəldən daha çox danışmaq istəyirəm. Bir xeyli araşdırdım mən bu görüşə gələnə qədər. İnanın ki, iki həftədə Əliqa Vahid belə deyək də ruhu ilə söhbət edirəm, onunla ünsiyyətdəyəm, çarpışıram, yaxşı mənada. Ümumiyyətlə, Əliqa Vahidin qəzəllərinin özəlliyi ondan ibarət idi ki, Əliqa Vahid qəzəllərdə mistik rəmzləri aradan qaldırdı. Və xəlqiləşdirdi. Bəlkə də ona görə bu qədər ona ehtiyac duyuldu, hə, Aqil müəllim? Çox. İnanın ki, 20-ci əsrdə, əgər Vahid olmasaydı, bunu mən deyirəm, cəsarət edirəm deməyə, amma bilmirəm, bu söz tutacaq, tutmayacaq. Burada musiqiçilər də var. Muğam musiqi xadimləri də bizə baxırlar. Bu verilişin reytingi çox böyüdür, xəbərimiz var. Səyarı çox böyüdür, həddindən artıq. Siz deyirsiniz, demək var. Özdə ki, baxıcı, tamaşıcı da müxtəlif olur axı. Verilişi var ki, ona uşaqlar baxırlar. 17-18 yaşından yeni yetmələr baxırlar. Veriliş də var ki, ona samballı, əhalinin o yaşlı hissəsi, orta yaşlı hissəsi bu verilişə baxır. Çünki mən bayır-bazaqdayım axı, məndən soruşurlar, nə oldu o verilişə, onu bir də canlandırın, deyirəm, olacaq inşallah. Bu həqiqəti deyirəm. Bu bir. Vahid, nədən düşdü söhbət, bunu danışıram. Söhbət qəzəllərin mahiyyətindən düşdü. Elə deyir, qoy sözünüzü bağlı. Vahid, 20-ci əsrdə birdən Vahid olmasaydı, bu söz mənə bugün ağlıma gəlib. Bəlkə bizim muğam musiqisinin İnkişaf eləyərdi, söz yox. Amma ifasılıq sənətində valla bir boşluq əmələ gələrdi. Çünki muğamatın tən yarısı qəzəldir də, bunu üstadlar deyiblə, Əlbov Məmməd orada dönə-dönə deyil. O zaman sənətkarlar hamısı deyirlər bunu. Mən deyərdim ki, la belə 60-70 faizi sözdür. Ona görə də biz bugün sözə yığışmışıq da, elə döyük. Muğam musiqisində birdən deyirəm, bəlkə Əliqa Vahid olmazdı 20-ci əsrdə. Bizim muğam musiqimizin, bizim ifaçılarımızın əlindən kim tutardı qəzəl? Niyə görə? Çünki 20-ci ildəki şura hökuməti gəldi, artıq o qəliz şeiriyyatı yığışdırdılar. Yığışdırdılar ki, əşi, bunlar daha köynəlib, təzə-təzə sözlər oxuyun, pambıqdan, neftdən, sonra cürbə-cür belə həyatı sovet quruluşundan, ideologiyadan filandan oxuyun. Vahid keçmişlə gələcək arasında bir körpü yaratdı. Azərbaycan dilində qəzəlin ən gözəl formasını yaratdı. Bax, orada izafə tərkiblər də var, çətin sözlər də var, ərəb-fars sözlər də var. Amma Vahid onları çox azaltdı və istifadə ediliklərini böyük ustad olub da hər halda. Elə yerlərdə istifadə elədi ki, oxuyanda adam başa düşür. Heç lüqətə baxmırsan, bilirsən burada nə demək istəyir. O sözləri Azərbaycanın
fikirləşdirildi sözlər. Azərbaycanın olduğu sözlər. Bəs niyə bəs yerdə millət fikirləşdirildi? Əliyəğa vahid dilinə. Bu da xanəndələrimizin əlində fürsət verdi ki, birdən köhnə qəzəliyyat, sovet prolet kult yaranmışdı. Proletar mədəniyyəti, sovet kimi gələndə belə bir mədəniyyət yaradılar. Qoyun tarı bir yana, kəmançanı bir yana, simfoniya oxuyun, hamısı bula gözəldir. Mən dəfələrlə demişəm, gözəl simfonik əsərlərə saatlarla qulaq asmağa hazıram. Amma bu da var, o da var. Bunun müqabilində elə bir şey tapmağa izad eləmək lazım idi ki, bu ideoloji şəraitdə, bu çətin mühitdə qəzəl janrı yaşasın. Necə desə ki, Üzeyir Hacıbəyov bizim müqamatımızı yaşatdı o çətin illərdə, Əliyəğa Vahid də qəzəl janrının üstündə dayanmaqla hələ bil ki, Üzeyir Hacıbəyovə kömək elədi. Sanki Allah Taala bunları bir əsrdə bir əta eləmişdi, hə, musiqimizin inkişafı üçün. Allah onu bizim musiqimizə, sənə, mənə, yerimizə əta elədi. Xanəndələrim üçün böyük bir meydan açıldı. Söz üçün mətal qalmadılar. Oxuyan, məsələn, deyin bir daha Vahidin qəzəlini. Həm şirin, çünki bilirsiniz, Seyhari xanım, mən Seyhari xanım mənə kəsən də bir deyib ki, siz Allah suvallara konkret cavab verin ki, bir daha suvara yarım saat danışandan sonra daha suval verməyə yeri olmayın. Düz deyir onu. Mənim ürəyim doludur. Fərz eləyin, Füzuli ne deyib 500 il bundan qabaq? Füzuli deyib ki, ol səbəbdən farisi, ləfsi ilə çoxdur nəzmi kim? Bax, fars dilində şeir ona görə çoxdur, güclüdür. Dünya fars dilli şeirdir, kimi qəbul edir. Füzulumun səbəbini. Ol səbəbdən farisi nəzmi ilə çoxdur. Nəzmi kim? Nəzmi nazik, türki ləfzi ilə ikən düşvar olur. Nazik, incə şeir türk dilində alınmır bizim dilimizdə. Bəli. Amma buna baxmayaraq, vaxtı gən elə Füzuli özü, Leyli Məcnunu yazmaqla, Azərbaycan o dövrün türk dilində divan bağlamaqla Azərbaycan dilini gətirdi, qaldırdı ərəb fars dilləri səviyyəsinə, dünya dilləri səviyyəsinə qaldırdı Füzuli. Məndə tofiq olsa bu düşvarı asan elərəm. Məndə deyir, gücüm çatsaydı bu çətinliyi aradan götürərdim, növbəhar olacaq tikəndən, bərgü gül isar olur. Amma buna baxmayaraq, zaman keçdikcə, 500 il ərzində yenə o dil 20-ci əsrdə artıq çətinliyi törədirdi. Əliyəğa Vahid təzədən Füzuli şeirini götürdü, onu Azərbaycan şeirini, əsl bizim bugün danışdığımız dildə bizə təqdim elədi, Sovet hükuməti də ondan incimədi, yoxsa valla qoymayacaq, qadağan edəcəklər qəzəli. Qəzəli qadağan edəcəklər, necə ki, müqamatı qadağan eləmək istəyirlər, Üzeyir Bey onun keşiyində diyandı, qəzəli də qadağan edəcəklər, qoymayacaqlar oxumağa. Vahidin sayəsinə deyil. Ona görə Vahid Füzuli yadigar. Əliyəğa Vahid doğrudan da fikirlərinizə qüvvət olaraq dövrü çox çətin, qarışıq bir dövr olub. Böyük vətən müharibəsi görə Çox danışmıram ki. Mən sadəcə olaraq Əliyəğa Vahid haqqında verilişimizə iki buraxılış eləmək istəyirəm. Mən çəkilişdən öncə xahiş elədim ki, Aqil müəllim, sistemli mövzuları sistemli şəkildə quraq ki, yəni bütün bu mövzular iki verilişi də əhatə eləyə bilsin. Və doğrudan da fikirlərinizə qüvvət olaraq, Aqil müəllim, artıq gör neçə illərdir. Xoşbəxt bir sənətkardır, nə mənada? Çox, elə bir gün yoxdur ki, hər hansı bir radio dalğasında və televiziya efirlərində Əliyəğa Vahid qəzəli doğrudan da oxunmasın, eşidilməsin. Mən Əliyəğa Vahidin sağlığında şu qəribə bir xırıltılı səsi var idi. Özünün öz səsi ilə bir qəzəli var. Mən dəyərli rejissorumuz Nazim Şərbətovdan xahiş edirəm. Hal-hazırda o süjeti bizim nəzərimizə çatdırsın, eyni zamanda tamaşaçıların. Bir izləyək, daha sonra davam edəcəyik. Bilmem bu Nazənin kimin istəyili yarıdır? Ya hansı bəxtiyarilərin bəxtiyarıdır? Açdıca gül cəmalini, eyllər fərəhlənir. Güya gözəllik aləminin nubarıdır. Dünya bu Nazənin mələkin həsrətin çəkir. Xəlqin sevimli afəti, həm şəhriyarıdır. Yüz dərfə yansaq, eşq oduna qorxu bilmədik. Çünki diyarımız bizim odlar diyarıdır. Doğrudan Belinski bir vaxtlar yazırdı ki, doğrudan elədir. Valla, nə gözəl yazıb. Kövrəldiz. Başqa şairlər də məsələn, İgirimizdə o qədər qəzəl yazan olub ki, yaxşı da olublar, ustad olublar. Vahidin şeiri tutumludur da, tutur adamı. Yaxşı, ümumiyyətlə, təsdiqinə tapmış bir fikir var ki, şair ümumiyyətlə yaranmır, şair doğulur. Fəlsəfi, təfəkkürlü bir şairdir Əliyəğa Vahidimiz. Deyirəm, bəlkə onun bir qəzəlləri ilə sizinlə davam edək. Aqil müəllim, izahatı və oxu tərzi ilə birgə sahib elə bizə bir stimul versin. Buyurun. Diyari eşqə könül la übali qoyma qədəm.
diyar-ı eşke könül. Laubali bir işin kulpundan yapışanda həvəzlə yapış. Laubali getmə. Həşi görək nə olar da. Mən onu dildə deyirəm ha. Yoxsa məna vermək çox uzun çəkər. Vaxt apar. Diyar-ı eşke könül laubali qoyma qədəm. Bu barigahə gedərkən bir etiqada yeri. İradəsizlərə yer yoxdur eşqi mülkündə. Xoşa ol aşıqa, var onda bir iradə yeri. Muğam-ı məclisinə qoymayın gələndə rəqib. Deyil bu cuşə-i cənnət həramzadə yeri. Sənin gözəlliyinin acizən ifadəsinə gözəl mələkdən özgə şeyə tapmadım ifadə yeri. Təkəbbür əhlini eşq içində istəməz cana. Təkəbbür adamlar xoşa gəlməzdir. Allahın da xoşa gəlmir təkəbbür adamlar. Təkəbbür əhlini eşq içirə istəməz canan təriqi eşqə könül daima fitadə yeri. Fitadə bir üzrünədir, fitadə, üftadə. Yəni Allahın huzuruna gedəndə heç olmasa mənəm, mənəm deyə deyə gedməkdə. Onu vaxtıkən Füzuli deyib ha, amma Vahid bunu bir qədər də gözəl şəkildir. Təkəbbür əhlini eşq içirə istəməz canan təriqi eşqə könül daima fitadə yeri. Fəzai eşqidə Vahid hamı bərabərdir. Bilinməz orada qəda ilə şahizad. Sevgilim zülfünə əmbər dedilər, mən də dedim. Üzünə mahi münəvvər dedilər, mən də dedim. Necə kafər deyim ol gözlərinin mərdüminə, fitnə ustadına kafər dedilər, mən də dedim. Az deyildir məni də eşqidə məcnun eləyən səni Leylaya bərabər dedilər, mən də dedim. Afərinlər o təbiyyət ki, gözəllər yetirib, nə qədər xilqətə afər dedilər, mən də dedim. Ey Züleyxayı zaman, birzə sənin xatirinə Yusif-i Misrə peyəmbər dedilər, mən də dedim. Qəzəl ustadı Füzuli ilə əgər seyyid idi, Vahidi onlara çakər dedilər, mən dedim. Gözəllər, mahı peykəllər, könüllər qan edənlərdir. Gözəllər, mahi peykəllər, könüllər qan edənlərdir. Cəfa rəsmində bu biməhrilər tuqyan edənlərdir. Ümidin vəslinə hər qara zülfə paybənd olmam. Ki onlar aşiqini sərgəşdə dövran edənlərdir. Bu mişkin türləli, bu mişkin türləli ahu baxışlı nazənin bütlər. Fəzai eşqidəmə üşşağı sərgərdan edənlərdir ayəm anəm anəm. Eşq içirə əsir-i dam-i zillət dünyər. O məzrunlar ki, eşq içirə əsir-i dam-i zillət dünyər. Dəma dəməm, arzu-i türrə-i canan edənlər dünyər.
Züleyha ismetinde Züleyha ismetinden naz eden her şuha aldanmam Azizin Misri onlar besteyi zindan edenler dünyer Gül üzrü nazeninlerden cefalar çekmişem vahid Ne için kim endeli bir könlümü nalan edenler dünyer Aman aydan adı bir Çox sağ olun. Çox var olun. Mən müvəqqətə də olsa Hüseyin bəy sizdən gəlin bir balaca ayrılaq və bizim bu gün bayaq qeyd elədim və bir də təkrar edirəm ki, bu gün bir xeyli qonaqlarımız var. Yəni Əlağa Vahid mövzusuna təşrif buyuran bir çox qonaqlarımız var. İrəliyən dəqiqələrdə onları bir-birisə təqdim eləyəcəm, amma indi yeni gəldi bizim xanəndə Ehtiram Hüseynov. Dəvət edirik onu da hal-hazırda studiyamıza. Təşəkkür edirəm. Çox sağ olun Ehtiram bəy. Siz də bizim dəvətimizi bu gün qəbul etdiniz. Əlağa Vahid poeziyasına siz də müraciət edəcəksiniz. O poeziyadan töhfə verəcəksiniz bizə. Ümumiyyətlə biz əslində bu məclisi niyə belə deyək də qrup bir araya gəlmişik? Bu suala cavab axtarmaq üçün Əlağa Vahid bizim 20-ci əsr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi hesab olunan Əlağa Vahid ümumiyyətlə nədən yazırdı? Necə yazırdı və niyə yazırdı? Ümumiyyətlə, Əlağa Vahid yaradıcılığında iki xətt mövcuddur. Bir, bayaq qeyd elədik, yenə təkrar edirik. Dahi Məhəmməd Füzuli məktəbi var idi. Bir də Mirzə Ələkbər Sabir xətti var idi. Bu, hər iki xətt var idi. Amma bir balaca, bəli, Vahid xətt vardı. Bir balaca əvvəllərə nəzər salsaq, bəli, biz dedik ki, ədəb mühiti 1914-cü ildə qədəm qoyub, amma 40-cı, 60-cı illər onun üçün daha məhsuldar olub. Amma 1920-ci ildə vaxtilə tənqid təbliğ teatr fəaliyyət göstərirdi. O teatrda da mütəmadi olaraq Əlağa Vahid iştirak edirdi. Tamaşaların açılışında pərdələr arası satirik şeirlərini onu dinləyənlərə, tamaşaçılara çatdırırdı. Əslində, orada nələr var idi o satira şeirlərində? Yəni, insanları mədəniyyətə çağırırdı, marifə çağırırdı, cəhalətə ehtiraz fikrini aşılıyırdı. Gəlin, davamını sizlə gedək, Aqil müəllim. Elə bu fikirlərin davamı olaraq. Onun məndə kitabı var, belə bir kitabdır. Ayrıca satirik şeirləri, marifçi şeirləri. Yəni, çox o sahəyə fikir verildi. Dövr hələ olub zamanı, onu tələb eləyib. O da o vaxtı, fürsəti fəvətə verməyib, yazıb, bu kitab şəkildə çap olunub. Qaldı ki, Əlağa Vahid ümumiyyətlə Azərbaycan xalqının nəzərində, yaxın şərq türk xalqlarının nəzərində qəzəl şairi kimi. O qəzəldə ictimai problemləri də verib, sonra zəmanənin çətinliklərini, mənfi cəhətlərini qamsılayan şeirlərini o qədə verir. Məsələn, Timsə Gülündə, bir zahirin düz görünsə də, amma içərin əylidir qənarə kimi. O, malı yasanda heyvanı qənarə əyri olur axı. Zahirin düz görünsə də, amma içərin əyridir qənarə kimi. Günəş ol kainatı yandırma bombalardan çıxan şərarə kimi. Cəhd qıl xəlq içində yekrəng ol, ləkə olma ağızdə qarə kimi. Bulut olma üzündə dünyanın, nur saç ay kimi, starə kimi. Bir daha söz var, o musiqisilərin xoşuna gəlməyəcək. Dinləy kimi nalı etməyin xoşdur, atılıb düşmə boşuna qarə kimi. Heç kəsin ruhun incidib yorma, bir para ləngidən idarə kimi. Gör, nələrə toxunur, axırda deyil, vahid öz xəlqimin mənafeynə, indidən ta varan məzarə kimi. Belə şeylər yazırdı vahid. Təkcə elə gözəldən, sevgidən, eşqidən o qədər onun ictimai məzmunlu şeylər var ki, cəmatın dilində, Əzbərdir, ey vətən övladı, belə bir şeiri var. Ey vətən, bugün aktualdır o şeir, çox aktualdır. Ey vətən övladı, bir an vermə fürsət düşmənə, qəhrəman zərbənlə göstər dərsi ibrət düşmənə, qoy alov yaxsın tüfəngindən, topundan cəbhədə, eylə öz dünyasını qəhri ilə zülmət düşmənə. O müharibə dövründə yazıb da, Alman müharibəsində. Partlasın, qoy Hitlerin alçaq başında bombalar, zərbə üstdən zərbə vur xain təbiyyət düşmənə. Müharibə vaxtı bilirsiniz, bu necə aktualdır bu şeirlər. Hələ bugün də bizim üçün zamanlarımızın dilində gəlir oxunsun bu şeirlər. Qəzəldə deyilən şeiri çox təsirli olur, başqa şeirlərə nisbətən. O şeirlər də gözəldir, onları da mən sevirəm. Amma qəzəl formasında bu cür ictimai
siyasi məzmunlu şeirlər daha gözəl alınır ki, Vahid bunun da böyük ustadı olub. Allah rəhmət eləsin Həkim Qənni, o vaxt deyərdi ki, mən onda bir müddət həkimi olmuşam, lab axir illərdə. Dova Dərman yazardım onun üçün, gələrdi yanıma, yazardım götürüb çıxıb gedər. Bir dəfə dedi, ay Qənni, dedim, bəli. Dedi, sən mənə bu qədər hörmət eləyirsən, bu Dova Dərman bahadır, və mən bunu pulunlardan verəcəyəm. Dedim, ay Əli ağa, mən sənin pulun lazım deyil. Hər dəfə gələndə bir dənə qəzəl yaz, götür gəl. Hələ bilgirən pulumu vermişsən. Dedi, ya o Hasan şeydir ki, vahid üçün qəzəl deməkdə asandım var. Bir gün gəldi, bir dənə kağız verdi mənə, dedi ki, hə, gəl oxu bir bunu görüm. Yəni, çoxlara bilir ki, vahid sadə dildə yazım, onu başa düşməyə asandım, bu səhv fikirdir, ya. Mən dedi, həkim özü, qəni, böyük alim, şair, onun üçün əruz vəzinin gözəl bilicilərindən. Mən də götürdüm, oxudum, görürüm, yazıb ki, bütün gözəlliyi tanırım, o sərvi nazə verib, o hər nə etsə, təbiyyət ona icazə verib. Dedim, ay, hay, bu nə yazmışsan? Dedi, nə yazmışam? Dedim, deyir ki, necə yəni, gözəl elə nə bildi elə yər ki, bu gözəldir, elə şey olar. Dedi, düz oxu, qəzəli düz oxumursan. Nə ərəb sözü var, nə fark, təmiz Azərbaycan sözüdür. Dedim, mən oxuyuram da, bütün gözəlliyi tanırım, o sərvi nazə verib, o hər nə, düz oxumursan, düz oxu. Əmələ yəndi də ver mənə, aldı məndən, dedi ki, bütün gözəlliyi tanırım o sərvinə, bütün. Yəni, bura bir vurğu işarəsi, udarə edir ustad, o düşür o bütün sözün üstünə. Dedim, burada yəni bir, belə bir şey var yəni ki, ya, bu vacibdir, bu necə vacibdir? Şeirin bütün mənası bütün sözünün üstündədir. Dedim, nə üçün? Dedi ki, əgər Allah Teala insana bütün gözəllikləri veribsə, həm zahiri, həm daxili mənəvi gözəllikləri, demək, Allah ona hər şey eləmək icazə verib artıq. Gözəldən pis şey sadir olmaz axı. Gözəl yaxşı iş görər. Mən onu demişəm, sən düz oxumurdun. Bunun qəni danışır. Vahid belə vahiddir. Bütün gözəlliyi tanırım o sərvi nazə verib, o hər nə etsə təbiyyət ona icazə verib. Əgər gözəldirsə, demək ona icazəsi var, qoy nə bir deyiləsin. Yəni, gözəl deyəndə burada böyük mənada gözəllikdən gedir söhbət, təkcə zahiri gözəllikdə var. Sətir altı izləmiş çox ifadələr var, ağa vahid yaradıldı. Cəmali Yusifə, cahi cəlali Məhmudə, kəmali mərifəti sirri var, əyazə verib. Hər biri bir dastandır, bu beyt, cəmali Yusifə, Yusif kimdir, gələk bir Yusif Züleyxa dastanını danışasan. Cahi Cəlali Məhmudə, gərək oturub Sultan Mahmud Qəznəvinin tarixini danışırsan, cəmali gözəlliyi Yusifə verib. Cahi Cəlali dövləti, səltənəti Məhmudə verib, kəmali mərifəti, sirri də var, əyazə verib. O da əyazdır. Sultan Mahmud Qəznəvinin quli, nökəri. Amma ehtibar qazanmışdı yanında da, əyaz. Allah Teala ədalətlidir. Birinə dövlət verər, birinə səltənət verər, birinə gözəllik verər, birinə də sədaqət, ehtibar, vəfa, bütün bunları eyni dərəcədə paylayın. Bu da vahidir. Mən mənasını danışmadım belə ya. Mən ötəri bu beyti. Yoxsa otur saatlarla danışmadım. Bu vahid belə vahid. Bəli, imkan verir geniş şərhlər etməyə. Ümumiyyətlə, mənim əlimdə olan kitab, Əlağa Vahid haqqında bildiklərimiz, bizim çox tədqiqatçı alimimiz Məmməd Nuroğlu'nun əsəyə gətirdiyi bir kitabdır. Onun haqqında istəyirəm bir neçə tərmə. Bəli, o qədər dəyərli kitabdır bu kitab, o qədər geniş xatirələr yer aldı burada. Demək, bu Maştağa kəndində bu Əlağa Vahid'in tədqiqatçısıydı. Hər il bu Məmməd Nuroğlu orada məclis keçirdərdi, bütün Abşeronun ziyalı təbəqəsini, şairləri yığardı ora. Mənə də qismət olub bir neçə dəfə orada iştirak edib, bir kənarda, onda mən zəvan uşaqdım, kənarda deyəm, baxırdım ona. Onu sağ undularaq, əvəz yerə deyilməyib bu fikir. Ümumiyyətlə, mənim bir haşiyə çıxmaq istəyirəm, mücazə verin, mən düşünürəm ki, sizin də böyük marağınıza səbəb olacaq. Ümumiyyətlə, qələminə çox böyük hörmət etdiyim həmkarım, telejurnalist İradə İsaqın belə bir vaxtlı ərsəyə gətirdiyi bir film var idi, ölümündən 24 saat əvvəl. Əlağa Vahidə də həsr etdiyi belə bir film var. O filmdən təbii ki, həmkarımın icazəsi ilə sujetlər götürdük. Onu indi hal-hazırda bir qismin sizə təqdim etmək istəyirik. Allah qəni rəhmət eləsin bizim Tələt Qasımov xalq artistimiz. Ömrün son gününə qədər telefonla əlaqə saxlayırdıq, ünsiyyətimiz var idi. Çox qövrəlirəm, hətta yoxluğuna inanın ki, inanmıram. Və Allah can sağlığı versin bizim xalq artisti Əlbaba Məmmədov. Onunla bağlı xatirələri bölüşüblər, Əlağa Vahidlə bağlı. Gəlin, izləyək o sujeti, daha sonra davam edəcək. Bir də mənim üçün qəzəl yazdı. Təxəllüsdə də mənim adımı yazdı, mən də fərəhlərəm, 23-22 yaşım var, ona Tələtin adı Vahid qəzələ salıb,
təxəllüsündə yazmışdı mənim üçün ki, əl üzmə vahid özün tələtin visalində fələk səni salacaq intizarı yalvarma. Mən də fərəhlənirdim. Hətta belə idi ki, əlbaba məndən 4-5 yaş böyüdü. Mənim üçün qəzər yazırdı, aparırdım, verdim əlbabaya ki, televizorda sən oxuy. Fələk daha vaxtını öz şeirlərinə mən... Gözəllər içirə sənə imahı far, bir dənəsən gözəllərin gözü sən zülfü qara bir... Bu axır gedir, rədəyü, ya və yaxud. Sevgilim, el bilir mən əhli dərdəm, səndən başqasını sevsəm namərdəm, qüssədən ölürəm, neyləyim ki hərdəm, məni qoyub baxır yana gözlərin. Mənə pul qoydular ki, oxu gələn bir vahiddən. Aha. Mən də başladım, day saxlamağı bilmədim. Bilmirəm, 12-13 qəzəlin oxudum. Aha. Gördüm, pul da yığıldı. Belə Tarsalan Sərvər rəhmətli ilə Tələt Başqanın çönür ki, qutardım oxumağı, durdum, o pulu büktüm. Verdiniz vahidə? Gəldim, qoydum vahidin cində. Mənim yoldaşlarımın mənə gücü çatmadı, öldürərdilər məni. Çünki... Vahidə hər şey halaldır. Bəzən də görürsən ki, başqa bir qəz şairin bir misrası düşüb ora. Saxla, saxla, saxla. Olmaz, olmaz. Dedim, Mirzə, niyə? Dedim, bunun Həsən Çəllək deyib, Həsən Səyyar deyərdi. Həsən Çəllək deyib, dedim, ay Mirzə, əla beytdir. Bunu çıxarmıyor. Yox, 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 mənə irad tutarlar, mənə irad tutarlar, olmaz. Bax, belə bir təmiz, pak insan idi o adam. Doğrudan da elə bilirəm ki, şeirə, sənətə bağlı olan hər bir kəs, hər bir ədəbiyyat sevər ürəyində Vahid, Əla Vahid abidəsi var, bəli, hə, bəli. Aqil müəllim. Bəli, bəli, bəli. Saxla xəyalında bu el məsəlin deyərdi şair sağlığında, yıxılan adamın möhkəm tut əlin. İcazə verin, Aqil müəllim, biz davam eləyəcəyik, amma bir balaca haşiyə çıxmaq istəyirəm. İndi hal-hazırda növbəti qonağımızı təqdim eləmək istəyirəm. Bədiyyə ustası şair Namiq Məna bugün Könül Dünyamızın qonağıdır. O da bu mövzu ilə bağlı. Əlaqə var, xoş gəlmişsiniz, Namiq Məna. Buyurun, əyləşin. Xoş gördük sizi də. Xoş gəlmişsiniz. Çox şadıq sizi də görməyə. Mən düşünürəm ki, sizin də bugünkü mövzumuzla bağlı kifayət qədər deyəcəkləriniz var. Buradan başlayaq. Namiq müəllim, şair sağlığında yazırdı ki, Əlağa Vahid, ömründə fəsad əhli ilə həm qədəh olma, nöqsan yetirər şənivə, rindanələr içirə. Ümumiyyətlə, Əlağa Vahid poeziyasında meyxana janrı. Bu anlama bir aydınlıq gətirin. Buyurun. Əlağa Vahid dövrün tələbləri ilə uyğun olaraq, yəni ki, o vaxtı o qədər geniş şərait yaradılmayıb, geniş imkan yaradılmayıb ki, səhnələrdə çıxış eləsin. Təkdən bir, məsələn, çıxışları olub ki, səhnələrdə, müharibə bölgələrində yəni, çıxış edib. Vahidi zəmanə biraz bu janrın aşağılanmağı meyxanələrə salıb. Yəni, Vahid özü də şeirində vurgulayıb ki, biz xəraba təhliyik, meyxanələrdən çıxmışıq, badələr nuş etmişik, peymanələrdən çıxmışıq. Və yaxud da götürək, elə siz dediyiniz o bir kinosunda da var Qəzəlxan filmində ki, rind əhliyik meyxaniyə canı dildən hörmət edək. Sonra deyir, götürür şərabı, deyir, bəlkə meyə nifrət edək. Yəni, Vahidin yaradıcılığında. Amma bədahətən mən orada kitablar qoymuşam. İcazə versəz o kitablardan mən... Aha, bəli, buyurun. Yəni, Vahiddən də qabaq bədahətən şeir söyləyənlər olur. İndi Hacı mənə bağışlasın, Hacı bunlar məndən də yaxşı bilir. Amma Vahidin kitabında burada Məmməd Rahimin xatirələri var. Yəni, bunu operatorumuz yaxından götürsə, yazır ki, Ukraynadan qonaqlarımız gəlmişdi, onların şərəfinə məclis düzənlənmişdi. Vahiddən xahiş etdilər ki, bədiyə desin. Vagir Əli üçün Mikail Müşfiqlə yazır burada, Müşfiq və mən Vagir Əli elədi. Yəni, qafiyyəni Vagir elədi, Vahid deyir, bədiyə dedi ki, qorxum yoxdur müharibədən, vaynadan, yoldaşlar xoş gəlibdi Ukraynadan. Belə bir qafiyyəni. Yəni, bədaətən şeir demək Vahid üçün... Çox asan idi. Və burada Poetik Məclislər kitabı var. Burada elə Vahiddən də öncə Bakı kəndlərində, Abşeronda bədahətən şeir söyləyənlər olub ki, yəni mən bildiyim Mirzə Bağır olub ki, 1810-cu ildə anadan olub, 1882-ci ildə dünyasını dəyişib. Mirzə Bağırın da yazdığı burada, bir dəqiqə mən bunu tapım, pisaq sizə. Bəli, buyurun. Ümumiyyətlə, şərq poeziyasında, şərq şeirində, aşıq meyxanə, şərab motivləri, ümumiyyətlə, həmişə çox... Bəli, burada yazır Mirzə Bağır, 1810-cu ildə Bakıda anadan olmuşdu. Burada yazır Mirzə Bağır, keçən əsrdə Bakı toylarında və şənliklərində, bunu operatorumuz yaxından götürsə,
bədihə deyən şairlər içərisində ən görkəmlisi olmuşdur. 1810-cu ilə təsadüf edir. Yəni, Bakı kəndlərində ümumiyyətlə bədahətən söz deyən, yəni geniş şəkildə də imkan yaradılıb. O cümlədən Vahid üçün də. Vahid tək olmayıb, Ağa Hüseyn olub, Ağa Hüseyn Əfsun. Sonra Məşədi Kazım var idi ki, Maçdağada doğmuşdu. Sonra Həzə getdi, gəldi. Həzə gedib gələndən sonra bu janrla məşğul olmadı. Yəni, hazır olandan sonra da. Yəni, səhv eləməmsə, 1982-ci ildə deyəsən dünyasında. Səhv eləmirəmsə, əgər. Yəni sonra artıq bu janra uyğun, yəni mərsiyələrdir, nohələrdir. Yəni ki, səhv eləmirəmsə, mərsiyə janrı ilə, yəni ki, məşğul oldu. Yəni qəsidələr. Vahidin indi belə deyək, xırda da olsa, biz bədahətən şeir söyləyənlər, xırda da olsa Vahid davamçıları sayırıq özümüzü də. Yəni belə deyək ki, çünki Vahidin bu janrla məşğul olmağı bugünkü gündə bu janrın yaşamasında böyük təkamül verir, böyük dəstək verir. Yəni, tək Vahid deyil, yenə deyirəm, Vahid kimi bir sıra şairlərimiz var. Yəni, Hacı bayaq mən qulaq asırdım orada, çox gözəl vurğuladı onun şeirlərindən. Vahiddə, məsələn, bir misrasında mən deyim ki, könül o şuxa yaxınlaşma, onun əngəli var. Bir vəfanın nə olur axırı, nə əvvəli var. Orada deyir ki, çox çətin tərk eyləsin aşıqə zülm eyləməyi. Nə qədər indi cavandır, hələ gəl, ha gəl və doğrudan da gözəl. Bir dəfə sözünün qüvvəti, Həzi Baba dinizdə dərs keçirdi, bir Həsən adında oğlan oxuydu mənə, rəhmətə gedib. O Həsən gəldi qabağa, Həzi Baba da bizə deyir, qəzəl öyrənin də, qəzəl çox öyrən. Bu gəldi, Həzi müəllim, mən bir dana gözəl qəzəl öyrənmişəm. Dedi, anı da görün bir dana. Dedi ki, ey könül, könül o şuxa yaxınlaşma, onun əngəli var. Dedi, saxla. Bu da sözdür, kendisi sözdür. Yəni, Vahidin elə bir faiziyası var ki, onu ayrılmaq lazımdır. O məzəli sözlərlə, fikirlərlə zəngin olan beytləri var onun ki, onları xüsusi bir bəlkə kitabça şeyində də çap eləmək olar. O hər sahəyə belə dara olan, bilən adamdır da, belə adi şair deyil. Aydın, ümumiyyətlə bu kitabda da az öncə qeyd elədi, yer alıb ki, ümumiyyətlə Əlağa Vahidin təsadüfləri, yəni müxtəlif məclislərə dəvət olunub, təsadüfi görüşlərdən çox yaranmış şeir və qəzəlləri var. Siz az öncə Namiq müəllim, Qəzəlxan filmindən toxundunuz. Bu filmdən Nazim bəy, rejissorumuz, xahiş edirəm, o sujeti gəlin diqqətimizə çatdıraq qonaqlarımızın və bizim daha sonra bu mövzu ilə bağlı mənim suallarım olacaq. Biz xərabat əhliyik, meyxanələrdən çıxmışıq, badələr nuş etmişik, peymanələrdən çıxmışıq. Atəşi qəmdən nə qorxaq ki, səməndər xislətik, şəmlər yandırmışıq, Ərbanələrdən çıxmışım. Bilirsiniz, vaxt vardı ki, o film çəkiləndə məni iki dəvə küçədə döydürmüşdülər. Mən Loğman Kərimovu. Ki, Əliyəğa Vahid kimdir ki, onun haqqında film çəkilir? O danışanlar o, harada idilər onda? O film ilk film idi ki, indiki Heydər Əliyev sarayında, o vaxt Resulika sarayında. İlk premiera idi orada, bədii filmin premierası idi. Bütün salon, o boyda salon, ayaq üstə filmi alqışlayırdı. O film yeganə filmdir ki, siz gedib Bakıda işləyən kinoteatrlardan soruşa bilərsiniz. O film o zaman Nizami kinoteatrı, Azərbaycan kinoteatrı, yəni əsas vətən kinoteatrı və digər kinoteatrların hamısında 40 gün, gündə 3 seans işlədi. Ümumiyyətlə, bu Qəzəlxan filmindən gəlir söhbət açıq. Ümumiyyətlə, Əlağa Vahid yaradıcılığı və şəxsiyyəti bu filmdə öz əksini hansı səviyyədə tapmışdınız? Bir tamaşaçı kimi fikriniz çox maraqlıdır. Həm də bir sənətkar gözü ilə də baxaq. Səyyar xanım, üzr istəyirəm. Mən tələsirəm, mən müşəssib olacaq. Çox mübahisələrə səbəb ol. Mübahisələrə səbəb olar. İmumiyyətlə, ümumiyyətlə mən üzr istəyirəm. Buyurun, buyurun. Şair, yazıcı, onların kitabını oxuyub, şeiriyyatını oxuyub, nəticə çıxarmaq daha xoşdur mənim alim, mənim üçün. Sən nizamı kino orada çəkiblər, mənə asmır o kino. Orada nizamını heç tür verir, çünki bilmirlər nizamı kimdir. Nizamını bilmədən sən necə kino çəkə bilərsən onlar? Bəlkə onlar senari zəif olub. Senari olmalıdır, mütləq. Çünki o səviyyəyə qalxmaq mümkün deyil. Bu bir. İkincisi də ki, yaxşıdır. Əliyəğa Vahidin kino çəkiblər, çox gözəldir. Çox gözəldir. Amma
məsələn, mən karifeylərdən, böyük sənətkarlardan, bugün də yaşayırlar hal həyatda, adlarını da çəkə bilərəm. Mənə deyiblər ki, o ki, Əliyəğa Vahidi şərab düşkünü kimi verirlər, o şərab düşkünü döyürdü, bəli, qardaş. Çox düzdür. Biz onunla oturub durmuşuq. Mən məsələn, görməmişəm Əliyəğa Vahidi. O, onlar uzun illərdir dostluq ediblər. Əliyəğa Vahid bu şərab, bu mey, gül, gülşən, nə bilim, meyxana, bunlar şehrin hədəfidir. Bunları Füzuli də deyib, bunları Nizami də deyib, bunları Seyid Əzim də deyib, Firdovsi də deyib, Hafiz də deyib. Bunlar şehrin, bunları şehirdən çıxan bülbül, gülzar, gülşən, nə qalar yerdə, heç nə qalmaz. Şehir bu, nə deyirik ki, bu deməkdir. Amma onların mətnaltı mənaları ki var, o bir ayrıcə mövzudur. Onlar tədqiq olunur, alimlər oxunur. Daha yaxşı olar ki, məsələn, Əliyəğa Vahid bugün bizim ədəbiyyat dərsliklərimizə salınsın. Bəli. Mən şəxsən, bugün Əliyəğa Vahid nə üçün ədəbiyyat dərsliklərinə salınmır? Niyə? Əliyəğa Vahiddən bizim 20-ci əsrdə böyük qəzəlxanımız olacaq. Axırı 21-ci əsr. Yoxdur, niyə salınmır? Belə boşluqlarımız ümumiyyətlə çoxdur. Kino çəkilib çox gözəl, biz də baxırıq, amma kino Vahid səviyyəsini vermir. Nizami kinosu da Nizami səviyyəsini vermir. Heç Nəsibi kinosu da Nəsibinin səviyyəsini. Tarixi hadisələri şəzərə ilə göstərmək olar. Amma Nəsimini vermək olmaz. Nəsimi başqa bir şeydir. Bəli. Nəsimini bilmək çətindir. Bilsən əbi yox çək. Amma biz o dərəcədə Nəsimini bilmirik ki, o kinoda tamam o imkanlar yoxdur. Aydın, amma şeirin oxuyanda, bir parça şeirin oxuyanda görsən ki, Nəsimi daha çox sənə yaxın olur. Nəinki, yaxşıdır, var kinoda gözəl orada dialoqlar var, tarixi hadisələr. Yaxşı bir, mən inkar eləmirəm. Amma o səviyyəni tutmaq olmur. Tam təsəvvür o deyil. Buyurun, ağırın. Razıyam. İndi orada təbii ki, insan zəhməti sərf olunub. Şahmar müəllim, Allah ruhunu şad eləsin. Mən nüanslara toxunum. Amma Vahid haqqında yenə deyirəm ki, Vahid çox böyük bir insan olub, çox böyük bir şəxsiyyət olub, Allaha yaxın bir insan olub. Və zaman zaman məni də ağırdan məqamlardan biri olub ki, Hacı vurğuladığı kimi, Hacının sözünün qüvvəti. Vahidi şərab düşkünü kimi, Vahidi çox şərab, təəssüf ki, bəli, bu cür yanlış düşüncələr var, bəli. Kimi, bəli. Qalbi, qurban olmuşsan, mənim dərdimi tazalıyırsan, heç sən, Allah ömür versin. Çox sağ ol. Bu, Əliyəğa Vahidlə bir içki içsən olur. Mənə bugün o içki içmək lazımdır. Neyindirəm mən onu içki içmək, niyə? Əksinə biz onu dammalıyıq, deyək içməyin. Bəli, bəli, bəli. Tazadan götürüb, əraqı götürüb, əlinə ara çatdı, əraq istəyir. Dedilər, bu Vahid bu olur, xalqın düşünən beyni var, qardaş, elə olmaz. İnsanın eyni yeri olanda biraz gizli səhvəsə bizə Əliyəğa Vahid ustad sənətkar kimi lazımdır ki, biz ondan faydalanaq, biz ondan övladlarımızı tərbiyə edək şairlərimizin sözü ilə, şeirləri ilə, vətən mövzusunda, ictimai mövzuda, cürbəcür mövzularda şeirlərini götürək. Yoxsa ki, filan ki, məsələn, Razinin kitabında Razinin şəklini vurublar. Şey, bağışlı, mən adama oxşamır orada. Şey, bunu bir gözəl insan kimi təsvir elə də, bu nedir yəni? Qoy cəmaat razı gözümüzdə gözəl bir mömin, gözəl, saf bir insan kimi. Görsünüz Füzulinin şəkilliyinə gözəl çəkiblər. Nizaminin şəkilliyinə gözəl. Bəlkə Füzuli heç o cür olmayıb. Qalbi bax şəkili buyur. Amma şair təxəyyülündə Füzulini oxuyub, Füzulinin mənəvi, daxili dünyasını dərk edib, onun zahiri obrazını yaradı ki, bax, əsl Füzuli bax belə olmaq. Aydındır, bəli. Bəli. Bəlkə mən yalan deyirəm. Doğru, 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 tam doğru. O harda əraqçı mənim neyimə lazımdır? Ya, Vahid elə də spirtlisi bugün qəbul eləmiyib. Yəni, mən o yaşlı nəslin nümayəndələrlə, mən dedi, 43 yaşım var. Yəni, kətlərdə rastlaşmışam, söhbət eləmişəm. Söhbət əsnasında belə məlum olub ki, Vahid elə güclü içki alüdətçisi olmayıb. Özü də ki, elə spirtli içki güclü alüdətçisi olan o boyda şeiriyyatı, zəngin yaradıcılığı ola bilməzdi. Bu mümkün deyil. Vahid sadəcə olaraq Sovet dönəmində bunu belə qələmə veriblər ki, hə, onlara o cür lazım. Hər halda o dövrlər üçün, yəni xatirələr onun imkan verir ki, tarixi faktlar onun imkan verir ki, danışmağa. Yəni o da repressiyanın bir növ qurbanı olmaması üçün, yəni Əhməd Cavid sırasına düşməmək üçün. Özünü bəzən şərab düşkünü kimi göstərib ki, 37-ci il hadisələrini oyla qutar. Özü deyir, məni qutaran ölçü yoldur. Çox vaxtda yalandan özünü özü təqdim edir. Belə dəqiqliyi ilə danışır ki, özüm bəl. Söhbət odur ki, mənə bugün onu içki içmək lazım deyil, qardaş. Yox, indi cüzi şəkildə, məsələn, spirtli içki qəbul edib, amma onun yaradıcılığı həsr eləyibsə, böyük zəngin yaradıcılığı həsr eləyibsə, təbii ki, bu qəbul olunan bir. Mən öz fikrimi söyləyirəm. Aydındır, bəli. Yəni, amma yenə də deyirəm ki, elə içki düşkünü olmayıb vaid. O sadəcə olaraq, yenə deyirəm ki, o dövrün tələbi olub ki, bəzi halda da özü də özün o vəziyyətə salıb ki, hazır demişkən ki, elə bilsinlər ki, elə bu içki düşkünü. Elə geri gəlmişkən, deyir sözünüzü bağlan kəsim. Sizin fikrinizi təsdiq eləyəcək bizim növbəti sənətkarlarımız. Nazim bəy, o növbəti sujetdə bir də təqdim eləyək əziz tamaşaçılarımıza və əziz qonaqlarımıza. Buyurun.
Əli Ağa Vahid dayı ağıllı kişidir, çox ağıllı adam idi. Ona söhbət edəndə adam ləzzət alırdı. Baxır, görür ki, iş vəziyyət bu cürnədir. Bu başdır məşşanlığa. Gedir, yolla deyir, bir nəfər, o hamısını tanıyırlar da adam çatanlar kimlərdir. Bir nəfərdir uzaqdan gələndə birdən belə deyir, sən mələ, başladı deyir, savurdu özünü deyir, piyanlığa, artistiyə, sonra ki, filan, mən qaldım mətəl, adam bir quruşka pivə içmişik, nüşəyini bu burcuna piyan oldu, belə oldu. Bu adam da keçəndən sonra, dedim, Mirzə, kimi dolamsan? Dedi, görmürdün, gəlirdi, görmürdün. O indi geyib deyəcək ki, Əli Ağa Vahidi gördüm, yıxılırdı. Yaponla müharibə eləyəndə Mircəfər Bağırov bu şairləri çağırıb yanına. Deyib ki, bir dənə şeir yazarsınız, Yaponiyada belə pisləmək üçün, filan üçün, besməkan üçün, Rəsul Rıza, Səməd Vurğun, Süleyman Ruslan, Vahidi də çağırırlar. Çıxanda Vahid da gedməyib. O katibiyə deyib ki, bir dənə var, az zəhmət olmasın mənə. Alıb, oturub qırağda başlayıb, hamısı çıxıb gedib. O jurnalda da vardı, qəzətdə dedi, bizimkilər atanda əl bombası, birin qıçın tutur, biri olmasın. Yaponlar cırt deyib, mən qaçdılar, filan yazır, yazır. Bu dəmdə Bakır o bayra çıxıb, Vahid oturub. Gəlməm sən, deyir ki, ağa yazmışam, nə yazmışam? Alıb oxuyub, deyib, 200 manat verin buna. Bu, buna da deymirmişlər, gələ bilmişlər, bu buran, deyir, Vahid çox ağırlı ki. Vahid də iki gündən bir gəlirmiş, Cəfər Cabalını yanıb, bu da cibində neyi var, dayı maaşı dolanı adam da verilmiş Vahidə. Bir gün mən məsəyi də orduvadı, deyir ki, Cəfər, deyir, bundan sonra pul verməyəcəksən Vahidə. Deyir, nə üçün? Deyir, nə üçün? Deyir, mənim də xəsiyyətim belə. Deyir, yox. Gəlir orada, aşağıda da dostların, sənin köpü quruşu var, yeyə vırırlar. Sən bu səfər gələndə ona bir dənə beh deyəcəksən. Onun cavabını desə, onda pul olacaq. Olmasa da pul yoxdur. Da yoldaşlardır. Keçir bunun üstündən birə işliyinə Vahid Əliyağa gəlir. Gələn kimi Cəfər deyir ki, Əliya, zalimin hər cor tuğyanından Allah saxlasın, acizin də ah əfqanından Allah, keçmə, aciz adam var, Allah, özün bilərsən, o da xatalı şeydir. Vahid baxır o da, Cəfər Cabalının qabağında söz demək çətindir axı. Allah onu rəhmət, hamısını rəhmət eləsin onların hamısını. Deyir, qoy ədu zülm eyləsin bu bilkəsi məzunlara. Həzrəti Həqqin də divanından Allah saxlasın. Məhməd Seyidov vardı, birinci pulu verdi. Hamısı, deyir ki, həmişə gəl pul apar yenə. Vahid belə vahid olur. Getmə bu nazirən gözəlim bir dayan görür. Eşqin dəyəyim, ən yalan kimi bir sən dayan görür. Dərd öldürər məni, dərd öldürər məni, sən gəl bir də sevgilim, hayır rəqiblər mən gülüb oynayan görüm. Dağdır, düzdür, dərədür mənim dostlarım, dünya bir mənzərədir mənim dostlarım, həyat özü pəncərədir mənim dostlarım. Gələn baxdı xəyalə daldı getdi, gələn baxdı xəyalə daldı getdi. Baxsız əcəl vahidi aldı getdi, xatirələr bizlərə daldı getdi. Baxsız əcəl vahidi aldı getdi. Sevgilim, eşq olmasa, varlıq bütün əfsanədir, eşqdən məhrum olan insanlığa idyanədir. Ümumiyyətlə, Əli Ağa Vahid eşqinin təzasına hansı ümumiyyətlə hisslərlə sizcə yüksəlmək olardı? Divanələr tək olmadı həm razı olan mənə, qəm güşəsində nalə çəkib, diz qucaqladım,
gördüm gilaye eyleyecek sevgilim mənə, fürsətdən istifadə edib mən qabağladım Vahid. Axırıncı beytə fikir verin. Vahid o kimsələr ki gülüstan-ı şeyridən gül dərdi getdi, xar-ı xəsin mən alaqladım. Sardım salam, dərd deyil eşqi bəlası. Ölməkdir onun çarəsi, asan başa düşdüm. Vahid, əgər ümid visal eləməsəydim, Vahid, əgər ümid visal eləməsəydim, yıxmışdı məni möhnət hicran başa düşdüm. Aman, aman. Yarınam uyandım, yaşayar söz sənəti nə qədə biz varıq, az da olsa vahidindən həmkarıq, səyyarə səyyafa çox minnətdarıq. Şairimizi o yada saldı getdi, şairimizi o yada saldı getdi. Vaxtsız əcəl vahidi aldı getdi, xatirələr bizlərə qaldı getdi. Vaxt bir köylə atdı, əlinlə xam atdı, əlinlə çıxır, sonra nə qədər dalınca qaçırsan, 100 il qaçsan da çatanmaz. Həyat çox danışır. Sən bizim məişətimiz, həyatımız, fəaliyyətimiz öz-özlüyündə çox danışır, amma az düşünür. Nədir dünya bazarında qiymətli? Bilikdir. Bugün dünyada prinsip belədir. Güclü olan haqdır. Gücün yoxdursa, sənə salam verməyəcək.